Deyirlər ki, məhəbbət pula baxmır. Amma yalandır, boş sözdür, nağıldır. Dəli kimi bir-birini istəyənlərin pul ucbatından ailələri dağıldı. Çünki ehtiyac qapıdan girəndə pəncərədən çıxır gedir məhəbbət. Sınmış ürəklərdə məhəbbət olmur. Olur daimi yox bir neçə müddət. Cibimdə bir manat pul olmayanda mənə niyə bir nəfər zəng eləməzdi? Ac qulağım, dinc qulağım deyərdim, nəfsim ümidlərimi üstələməzdi. Pulun elə cəlb etməyi vardır ki, pul insanı maqnit kimi özünə dartır. Böyük danışmaq olmasın, sınamışam, sıfırlar artdıqca yaxınlar artır. Amma bir məkan var, əmin məkanda nə pul rol oynuyor, nə də tanışdıq. Məsciddir o həmən məkanın adı. Orada çox çəkilir Quranın adı. Varlı da, kasıb da diz sökür orada, hamı gözlərindən yaş tökür orada. İmkansız, imkanlı bir həvəsdədir. İlahi, nə gözəl evin var sənin. Burdan uzaqlaşan ruhu xəstədir. İnsanlar müxtəlif, arzular təzə. Gizlində olanlar çıxacaq üzə, bu ayə nə demək istəyir bizə? O ayə nə demək istəyir bizə? Möminlər İslamı araşdırırlar, düzə ən düzgünün yaraşdırırlar. İndi mən Ramizin haqqı nədir ki? Allahdan var dövlət, mal mülk istəsin. Səmimi qəlb ilə peşman olanın tövbəsin Allahı qəbul eləsin. Tövbəsin Allahı qəbul eləsin.